Ananın məzarı hardadır, bilirsən mi? Gidək görək mi? Bilmirəm. Biz geçsək, gedərsən mi bizdən? Bəli. Bəli. Gördünüz mü uşağın cevabını? Uşağın cevabını eşittiniz mi? Yəni, ana nə olursa olsun, ana nə edərsə etsin yaşadığı dönəmdə, adı üstündədir, ana. Uşaqlar üçün ana çox önəmli olur. Bunlara heç nə demirəm. Uşaqlar indiyə qədər nə öyrətməmişəm, nə bilirəm. Prosesi özləri istəməyiblər. Yox, mən gördüm ki, istəyirdilər Mirsayib. İstəmir. O da özündən soruşur. Sən eşitdin mi cavabı? Eşitdim. Biz montaj etməmişik. Kərəm müəllimə görə deyirdi ki, gedərəm. Prosesdə sonra dedi, atıb gələ getməyin. Amma Allah xətrinə, sənə görə gedərdilər. Kərəm, çox mu çətinliklə getdi uşaqlar ora? Çox bu zülüm çəkib onun əlində o uşaq, ona görə. Əksinə, Mirsəməd getmək istəyirdi, sadəcə bilmirdi. Amma mən apardım, aparanda sonra uşaqların orada çox çəkdiyi əziyyəti özüm də gördüm. Mənim üçün də çətin idi. İndi özünüzdə müəyyən kadrlar var, onu da görəcəksiniz. Yəni, bəzən elə olur ki, adam danışa bilmir və uşaq da ürəyində saxlayır bütün sirləri. Lala xanım, mən kadrların əvvəlində hələ veriliş başlamamış, o kadr getdi orada. Yəni, sahib kişi deyir ki, uşaqlar istəmiblər, aparmamışam. O sizin həyat yoldaşınızın məzarıdır da, son mənzilidir. Sən orada təmizləyirdin. Bizim rayında deyil, masallıda. Olsun masallıda, olsun uzaq bir yer deyil ki. Yəni siz Kərəm müəllimlə getdiniz və oranı təmizlədiniz. Bu onu göstərir ki, bu 3 il müddətində sən ümumiyyətlə ora getməmsən. Heç oradan xəbərin yoxdur. Və uşaqların deyirsən, uşaqlar əslində... Yəni, bu analarının son mənzilidir. Xəbəri yoxdur. Orayla başqa cür tanış olmalıdırlar. O formada yox. Biz soruşduq ki, yoldaşının bəs məzarı ardadır, dəfn etdirdin mi? Yox, dedi. Tamam, ola bilər. Mən keçən dəfə də dedim, biz ölənin arxasınca danışmayacaq. Onun həyat tərzi olub, deyilənə görə, iddialara görə, həyat tərzi doğru olmayan bir qadın olub. Ona görə onu dəfn etdirməyə belə kimsə sahib çıxmayıb. O önəmli deyil, Lala xanım. Həyat tərzi yaxşı oldu, pis oldu. Söhbət bu insan həyatını dəyişib və sənin iki uşağının anasıdır. Məllim, bizə bir həftədən sonra masallıdan polisə xəbər verdi. Yox, Mirsahib, bax, mən sənə yenə deyəcəm, yalan danışma, Mirsahib. Yalan danışma. Mirsahib, yalan danışma. Sənin qonşularının dedikləri var bizdə. Necə zəng ediblər, heç birinin sahib çıxmamışsınız. Yəni, adam, mən yenə deyirəm, laf tüfeyli həyat tərzi keçirdi. Adam dünyasını dəyişib, ölü ilə mübarizə aparmaq mı olar? Ölüyə nəyisə sübut etmək mi olar? Öldüsə dəfn edəcəksən. Bir də uşaqlarının anasıdır. Hər şeydən də əvvəl. Hər bir halda. Nə olur olsun evladlarının anasıdır. Ay Mirsahib, ay Mirsahib. Sən müsəlmansan da... Bayramda dedin, dədə gedək, ana onun qəbirin üstə şam yandıra, tapa şam yandıra. Dədə, atam, mən getmirəm. Dədə getməyəldi, sən gedəydin, ay Mirsahib. Ay Mirsahib, sən müsəlman deyilsən, qardaş. Müsəlmanım. Müsəlmanın adətində hər kim olur olsun, torpağa mütləq tapşırılmalıdır. O kim olursa olsun, fərqi yoxdur. Çox doğru, Nalə xan. Sonra bizə deyildi ki, kimsəsizlər qəbirstanlığındadır. Biz də üst tuturuq kimsəsizlər qəbirstanlığına. Amma bizə deyirlər ki, nafilə, burada belə adam dəfn olunmuyor. Biz təzdən başlayırıq məzar axtarışına, təsəvvür edirsiniz mi? Adamlar bilmir ki, məzar hardadır. Və başlayırıq məzar axtarmağa, görüntüləri təqdim edək. Məzar axtarırıq, təsəvvür edirsinizmi? Bir-bir ki, bu qadının məzarını tapaq. Və burada o uşağa da üzr istəyirəm ki, uşağa təqdimatdan çox şey asıldı. Və bir də bizdə belə bir deyim var, mən düşünürəm ki, bütün dünya insanları üçün keçərlidir. Uşaq anadan yetim qalır, atadan yox. Kərəm, qəbristanlıqda qəbri tapdıq deyilmi? Hansı vəziyyətdə tapdıq və nə etdik? Bunu izləyək, sonra Kərəm artıq qızın qohumları haqqında sizə məlumat verəcək. İnanın ki, bir sözlə, dəhşətlidir hər şey, çox təsirlidir. Gətirdik.
Adətən deyirlər ki, ölüyə sonradan olan heç nə çatmır Yasindən başqa. Amma sizi bilmirəm, mən çox rahatladım. Sanki... Ay Sultan xanım, hamı sənə daş qəlbli deyir. Niyə ağladın birdən? Nə təsir elədi? Hə, Sultan xanım? Əməliyyatı olunubdu. Bir dənə də əməliyyata girməlidir. Və evdə biraz ağrılar var ona görə. Mən verişdən əvvəl danışmışdım. Emure üçün bəli. Emure dünən əməliyyat olunub deyir. Allah şəfasını versin. Siz bir şeyə fikir verdiniz. O uşaq deyirdi, gedmək istəmir qəbrisinə. Baxın necə əli ilə o taşı sildi, əli ilə təmizlədi. Gülləri necə səliqə ilə yığdı ora. Mehriban xanım, istəməzdim. İstəməyən uşaq... Ondan sonra neçə dəfə desən, gəl gedək, gedəcək o uşaq.